oku bağladığına elektrik çarpsın diyor. Ha, eləmi? Ha, eləmi. Baxsana. Yox, yanı yer axına. Gördünüz kimi mən əzizləcəcə bura Lənkəranlarının şəhərinin Xanbulaq deyilən bir ərazidir. Çox gözəl mənzərəsi var. Həqiqətən çox gözəl yerdir. Gəlmək dəyər bir yerdir. Narahat olun. Narahat olun, narahat olun. Narahat olun. Ha, bu gözün adı nədir be? Xanbulaq. Xanbulaq. Bura su hardan gəlir? Mən də dağlardan gəlir. Bu su bulaqlardan gəlir. Çox gözəl yerdir əzizləcilər. Həqiqətən super yerdir. Yayda gələsən, ha? Balıqlar burada. İndi çıxma, gəl. Yavaş ki, bulak suyu. Dağların bulağı. Bəli. Yayın küt ərəb, hə? Bəli, bəli, bəli. Bu suyu bırakırlar lan Kenan Sayın abi, bizim çaya. Lan buraya geldi, düz yukarı kalktı, düz yukarı kalktı. Bırakırlar çayları ona göre. Bırakmayan da küçük balık. Gedeye mi parçalanmalı? He. İşte biz buradan gedek. Çadın, çadın. Narahat ol, ben narahat ol. Sen nerede bu işte? Kungilya ya. Ama hayır, demeyecek mi? Ha, tamam. Demeyecek. Ben koca ya. 62 yaşında cavan oğlum, 11 yaşında cavan. Yeti bir şey lazım. Yine lazım. Yine lazım. Kimden gelmişsin bura? Babayla? Ha? Ha? Ay Allah. Deyə bilərsən Elşin abiyə like verin əziz izləyicilər. Bir görüm sənin sözünə baxacaqlar. Like, dinə bilən like verin videomuzda. Bir ilə. Bir ilə. Ay sağ ol. Bu gündən sənə görə 2000 like gələcək. Allah korusun. Teşekkür ederim. Yine şu günü Lənkəranda yaşıyoruz. Bu 5. videomuzu çektik Lənkəranda. Kafamı gitme canım düşerse. E sen hangi balaca gemi? Balaca gemin hangi sen balaca gemin var ya. Gelmişiz ya. Ben istediğim sadece gelmişiz ya. Kakaş, YouTube'da dinle atın. Dünyada 12 iglim var. 9'u Azerbaycan'dadır. Bəli. Burada adı da veren o iglimdir. İglimdir, elbette ki. Ama bizim tarafın meyvesini, tarafasını tarifleyir. Benim sizin limonun, bak bizde de kirlenir. Bir tane limon değil.
Məsəl deyirəm də. Adə bax bərdənin özünü limon əkirlər də. Amma sizin limonun dadını verə bilməz. Sən bayaq mənə dedin çay. Bu sudan asıldı başqa demək. İndi sən dağa get. Bir 10 kilometr yuxarı qalxa, orada iç gör, o biraz da ləzzət edir. Axı çayın özünün dadı gəl əmə. Bu sudandır başqa demək. Su verir o tam o. Bəli. O sudandır başqa demək. Bizim qozun yerin. Həmi qadan alalım. Həmi düşdə, yaxşıdır, yaxşıdır, həmi sana qurban olun, yaxşıdır. Həmi qan qulaq. Həmi qadan alın düşdə. Düşdük, mən ölüm düşdük, mən ölüm düşdük. Bizi qorxuzdun, həmi bizi qorxuzdun, həmi bizi qorxuzdun. Həmi qurban olun, bizi qorxuzdun. Yürüyəm, ayağımı. Yox, qadan. Var uşağımızı. Düşməndən işğal etmək üçün bizim 2 dəstəyimiz bax